ki, bizi həmişə gül vermək üçün saxlasınlar. Çox sağ olsunlar, Allah razı olsun. Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları şəhərin müxtəlif istiqamətlərində reydlər keçirib. Amma bu dəfəki reyd fərqli olub. 8 Mart Qadınlar Bayramı münasibəti ilə Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları xanım sürücülər arasında reyd keçirib. Polislər xanım sürücüləri saxlayıb, öncə sənədləri tələb ediblər. Heç bir xanım sürücü barəsində cəza tədbiri görülməyib. Bu hadisə xanım sürücüləri həm təəccübləndirib, həm də sevindirib. Polis əməkdaşları hər bir xanım sürücüyə gül təqdim edərək onları təbrik edib. Onlar da öz növbələrində polis əməkdaşlarına təşəkkürlərini bildiriblər. Təbrik edirik sizə uzun ömür, can sağlığı, yol nəqliyyat. Buyurun, təbrik edirik sizə. Xanım, necə dəyərləndirir sizə? Yol polisinin bu addımın. Xanımlar günündə belə bir addım attı var, dövlət yol polisi. Görmüşsünüz mü bir dəcə belə şey? Yox, yox, çox sağ olsunlar. Sağ olsunlar. Mikrofonun atıldığına, beynəlxalq, sizin qadınlar münasibətinə təbrik edirik. Sizə can sağlığı, ailədə arzulayırıq. Xanım yol patrol xidməti əməkdaşlarına çox sağ olsunlar, Allah razı olsun. Mən də xanımları təbrik edirəm. Sağ olun. Buyurun. Çox sağ olun. Buyurun, sağ olun. Çox sağ olun. Xanım, necə dəyərləndirirsiniz? Yol polisi sizi saxlayır, yəqin birinci dəfədir. İnzibati protokol yerinə gül təqdim edin. Çox sağ olsunlar. Olmuş mu belə bir şeydir? Yox, heç bir olmuşdur belə bir şey. Çox sağ olun, təşəkkür edirəm. Mən də bütün xanımlar təbrik edirəm. Tək ki, bizi həmişə gül vermək üçün saxlasınlar. Çox sağ olsunlar, Allah razı olsun. 8 Mart Beynəlxalq Xanımlar Günü münasibətlə təbrik edirik. Sizə can sağlığı, uzun ömür, yolda yaşıl işıq arzulayırıq. Sumqayıt Şəhər Dövlət Yol Polisi Şöbəsinin adına. Bu da bizdən sizə hədiyə. Zəhmət olmasa şüşəni salarız, buyurun. Allah, sağ olsunlar. Buyurun, sağ olun. Sağ olun. Minnətdarlığımı bildirirəm. Hamısına tək ki, bizi həmişə gül vermək üçün saxlasınlar. Şəmsistan Fikrətli, Elbur İsmailov, Dünya TV.